Herkese selam. Hasan Telefon kanalına hoş geldiniz. Bugünkü dersimizde format hakkında, kompüter format necə atılır, format olunurkən əsas nələrə diqqət etməliyik. Bu mövzu ətrafında söhbət edəcəm və videonu bu mövzu ətrafında çəkəcəm. Bundan əvvəl mən bir video çəkmişdim formatlama haqqında. O videoda mən Windows XP üstündən kompüterə format atmağı gösterdim. Daha doğrusu Windows XP Black Edition gelir o. Çünkü onda özel xüsusiləşdirmə olub da, yani tam öyle bir ki Windows'un 6 XP değil. Sadece onu özelleştiriblər, biraz xüsusiləşdiriblər. İçərisinə tema yüklenip, indiyə qədər orijinal heç bir Windows'ların içerisinde, yani Mozilla gəlmir. Ama bu əvvəlki videoda gösterdiğim Windows XP'nin içerisinde Mozilla, 7zip, temalar ve bunlar kimi proqramlarla gəlir. O videoya baxıb daha dəqiq, detaylı şekilde görebilirsiniz. İndiki videomuz Windows 7 hakkındadır. Daha doğrusu Windows 7 Tiny. Bildiğiniz gibi Windows 7 Professional, Windows 7 Ultimate, Windows 7 Starter, yani bu tür Windows 7'ler var. Ama niye göre Windows 7 Tiny'ni seçtim ben? Windows 7 Tiny, yani en iyi şeyi ne kadar istifade edemiyorlar. Hem değişikliği olsun, hem de ümumilikdə bu Windows 7, 8, 10 bunların formatı demiyorlar ki eyni. Fərqi ondan ibarət ki bunlar grafiki veya şekillerde, yazılarda, mesela Windows 10'da şey var, Microsoft Store var ama Windows 7'de yoktur. Microsoft Store olduğuna göre ona ayrıca bir qeyd etmək keçmək lazımdır. Yani fərqi bunlar. Ama ümumilikdə format olunma qaydası Windows 7, 8 ve 10'da format olunma qaydası eyni. Yani birini mükemmel bilmək sizin işinizi asanlaştıracaq. Birini bilseniz diğerlerini de asanlıqla bilərsiniz. Və keçək dərsimizə. İlk öncə Windows 7 ISO'sunu mən videonun açıqlama hissəsində aşağısında, videonun aşağısında linkini verəcəm. Oradan yükləyə bilərsiniz. Windows 7 Tiny demiştik. Windows 7 Tiny'ni yüklədikdən sonra əvvəlki videoda qeyd etmişdim. Bunu diskə də yazıb format diski şəklinə salmaq olar və yaxud flash kartınız, USB-niz varsa flash karta salıb flash kartı format proqramı şəklində, format diski, format flash kartı şəklində eləmək olar. Diskə yazacaqsınızsa bu proqramdan istifadə edersiniz. Bunun da linkini aşağıda verəcəm. Əgər flash karta yazsanız bu proqramdan. Bu iki programın ikisini de ben videonun aşağısında paylaşacağım sizlerle. Oradan yükleyip programı kompütere kurduğundan sonra yükleyeceğiniz Windows 7 Tiny programını diske veya flash karta yazıp hazır şekilde getirirsiniz. Hazır şekilde getirdikten sonra diski, mesela diske yazdınızsa diski takırsınız. Kompüter perazagruska eləyirsiniz. Perazagruska elədikdən sonra BIOS menüyə gedirsiniz. Bu kompüter açılanda bu aşağıda F12. Mesela məndə F12 BIOS menüyə girir, ama eski boot menüyə. Boot menü, mən indi bunu özüm kompüterdə göstərəməm çünki hal-hazırda video çəkirəm. Yəni mən bunu indi kompüteri təzədən başlasam video dayanacaq. Burada mən şəkillər yükləmişəm. Buradan baxa bilərsiniz. Baxın bu şəkil boot menüdür. Yani birden içərinizdə bilməyənlər ola bilər təbii ki. Boot menü bu şəkildədir. Məsələn məndə dediyim kimi eski idi. Eski basıdan dayanmadan bir 3-4 dəfə basıram, boot menü gəlir. Məsələn burada görürsünüz 3-cü sırada CD-ROM driver. Əgər diskinizi ISO faylı diskə yazsanız, bu üçüncü olanı işaretleyip aşağı getirip bu
klaviaturun üzerində ox işarəsi var, aşağı ox işarəsi. Yəni üçüncünü seçib, CD-ROM-u seçib, eləcə diskinizi tanıda bilərsiniz. Burada başqa bir boot menü də var, onu da göstərim. Çünki kompüterdən kompüterə dəyişir bunlar. Baxın, burada başqadır. Burada da CD, DVD olan hissəsi var. Burada da həmçinin, amma burada USB yeri də var, flash disk. Məsəl üçün, əgər flash kartdan o Windows ISO faylını flash karta yazdınızsa, buradan flash kartı seçirsiniz. Boot menü budur. BIOS'u da göstərim. BIOS da budur. Baxın, buradan boot menü, boot menüyə gəlib, hal-hazırda bu boot menüdə görsənən, əgər sizdə buna girmək istəyirsinizsə boot menüyə, kompüter açılanda, yenidən prezentasiya verəndə aşağısına diqqət edin. Orada boot menüyə keçmək üçün düymələr olacaq. Məsəl üçün, bayaq F12 deməli. Yəni sizdə də başqa bir düymə olar və yaxud F12 ilə yoxlaya bilərsiniz. Alınsa nə əla, alınmasa da lap yaxşı. Burada başqa bir BIOS menüsü var. Baxın, burada BIOS. Bu BIOS'da burada tamam başqadır. Məsəl üçün, deyək ki, diskiyə flash kartı qoydunuz. Burada birinci məsəl üçün seçilib bu, ikinci HDD deyib, hard disk, üçüncü də hard disk. Dördüncüyə baxın, burada USB seçilib. Yəni burada deyək ki, məsəl üçün USB-ni taxdınız flash kartı. Flash kartı yuxarı ox işarəsindən, yəni klaviaturun üstündəki yuxarı ox işarəsi ilə qaldırıb yuxarı bunu save elədikdən sonra kompüter birbaşa birinci flash kartdan başlayır. Yəni flash kartdan başladıqdan sonra işlər daha da rahat olur. Yəni ha bunu eləmiş, ha boot menüdən diski və yaxud ha boot menüdən diski seçmiş, ya da ki flash kartı seçmiş. Yəni, ikisi də eyni şeydir. Fərqi odur ki, yəni əslində BIOS-dan yaddaşa vurmaq daha rahat olar məncə. Çünki bir dəfəlik, yəni gələn dəfədə bir daha həmin kompüterə format verdikdə işinizi asanlaşdıracaq. Bu qədər, keçək videomuza. Windows 7 tinini mən indi bu Windows 7'ni diskə yazdınız, kompüteri biraz zapuska verdiniz və diskdən başlatdınız və növbəti proses budur. Yəni bu dolmalıdır. Diskə başlatdıqdan sonra o CD-ROM-u seçirsiniz və enterləyirsiniz. Proses budur. Windows is loading files. Dediğim gibi bu Windows 7 tinidir. Tini. Ben özüm bunu hiç yoklamamışam. Sadece internette aktaranda dikkatimi cəlb elədi. Oradan tap. Yani sizinle 2 dəfə də bunu yükləyirəm. Windows 7 tini. Yani orada biraz gözlüğü, otomatik olan şeyler de bunlar. Benim gibi Windows 7'ni bilen, tanımat işinde çalışın, bir şeyi mükemmel verin. Mesela Windows 7 ise 7'de mükemmel verin. 8, 10, yani dalı gelecek bu şekilde devam ediyor. Yani formatlama en iyi şey. Burada gözlüğü bu ekran. Setup start. Setup başlasın. Setup burada başlıyor. Bunun hələ ki bir fərqliliyini görmədim. Yəni bildiyiniz elə Windows 7 kimi açılır. Bəli, görürsünüz burada hard diski göstərir. Buradan bir refresh edirik. Refresh elədikdən sonra Driver Option Advanced, yani daha ətraflı driver menüsü. Bu hard diskiniz. Driver seçdikdən sonra New deyirik, New. Burada sarı işarət var bu. New deyirik. Əgər istəsəniz bu, deyək ki, məsələn məndə hal-hazırda hard disk 11 GB-dir. 11'i deyək ki 2 istəyə bilirsiniz. Məsələn C diski, D diski.
Birinci, bunu biz tanıtmalıyıq. 11 GB-də sizdə hər nədirsə, məsələn deyək ki 500 GB ya 750, 1 TB. Birinci bunu tanıyırıq. Apple eləyirik, OK eləyirik və gözləyirik. Bəli, gördünüz ki 100 MB sistemə ayrıldı. Reserved moduna sistemi xilas etmək üçün 100 MB ayrıldı və burada bizə 10.9 GB bizim C diskimiz. Yəni bu 100 MB-a qarışmayın. 100 MB çünki sistemin özüdür. Məsələn gələcəkdə deyək ki içərisində bir əsas olan proqramlar, fayllar var. Yəni bu 100 MB sayəsində siz Windows'u yenidən geri qaytara bilərsiniz. Həmin tarixlə, həmin saatda versiyasına qaytara bilərsiniz. Deyək ki bizdə indi bu 10.9 GB yaddaş oldu, hard diskimiz oldu. Bu C-dir. Deyək ki biz bura bir dənə də disk əlavə eləmək istəyirik. O da ki D olsun. Bu birinci sistemdir. İkinci C diskidir. D diskini yaratmaq üçün bunu seçdik. C diskini formatlayırıq. Və C diskini formatladıqdan sonra davam edirik. Neyse məndə format biraz uzun çəkdi. Mən sistemi təzədən başlatmaq məcbur oldum. Çünki məndə uzun çəkdi. Nəsə, əslində belə sizə birinci yol verəcək. Yəni bu prosesi göstərdiyim kimi etsəz, sizdə bu cür olmayacaq. Yəqin ki məndəki bu proqramlar, ağır proqramlar var, onlar açıq olduğuna görə beləncə göstərir. Art diskiniz açıldı. Siz buradan əgər D disk əlavə etmək istəsəniz, burada məndə hal-hazırda bu new görürsünüz, burada new yazısı var. Bu aktiv deyil. Çünki niyə mən bunu VirtualBox üzərindən sizə göstərirəm. Yəni siz bunu öz kompüterinizə yükləyəsiniz, amma sizə aktiv olacaq. Yəni mən VirtualBox üzərindən göstərdiyim üçün məndə mümkün deyil. Amma siz məsələn bunu seçdiniz, new deyirsiniz. Yəni bu C diski necə elədinizsə eyni prosesdir. New dedikdən sonra deyək ki 10 GB-dir. Siz onu ayırmaq istəyirsiniz, 5 eləmək istəyirsiniz. New deyib 5 orada megabayt olaraq göstərilir. 5-i götürüb 50.000 megabayt. Yəni ki yazıb Apple elədikdən sonra sizdə D disk alınır. Yəni C ilə D ayrılır. 5 birinə qalır, 5 birinə qalır. Bu prosesi də elədikdən sonra yəni unutmayın burada çünki diskləri, hard diskləri tanıtmaq vacibdir. Diskləri tanıtmazsanız format elədikdən sonra diskiniz görsənməyəcək. Yəni buranı unutmayın, diqqətlə fikir verin. Bunları elədikdən sonra next deyirik. Və artıq Windows 7 tini yüklənməyə başlayır. Bu proses biraz uzun çəkəcək. Mən videonu burada durdururam. Proses bitdikdən sonra davam edəcək. Artıq birinci bitdi. Görürsünüz burada yaşıl işarə oldu birinci. İndi ikinciyə də 22% oldu. Bunu da gözləyirik. Video uzun olmasın diye mən videonu durdurub yenidən başladacağım. Yəni proses bu cür olacaq. Çünki bunlar biraz uzun çəkən şeylərdir. Ona görə video uzun olmasın diye bunları eləməliyəm.
artıq 86% oldu. İstəyirsiniz mən videonu heç durdurmuyorum, bu beləncə davam eləsin. Həm də bununla yanaşı bir mahnıya da qulaq asaq. Mahnı sədaları altında formatlama işini öyrənək. Çalarman, kaygırgandı şahitman. Domburamdı alarman, yürek sazın çalarman, kaygırgandı şahitman. Dombura sazın eskin atayları, manesini esbergin anayları, eskinini oy verip, yüreklerge ses verip, yastık kızganmazlar. Eskinine oy verip, yüreklerge ses verip, göz yastık kızganmazlar. Ey dombura, ey dombura, Aydın kaygı sansız gününde, Kadirler yıklamagan gününde, yüreklerin kötergen, soğuslarga kuş bergen, köpte görgen dombura. Yüreklerin kötergen, soğuslarga kuş bergen, köpte görgen dombura. Gördüğünüz gibi Windows'un failleri yüklendi. Kompüter hazırda birazcık zagruzka oldu. Yeniden başladı. Ve burada gözlüğü.
artık 4 tanesi yüklendi. Sonuncusuna geldi. Bu da yüklensin deme olarak yarısı gitti. Biraz uzun seçildi diye ben burada videomu durdurdum. Ve sonuncusu da bitti. Sonuncusu bittikten sonra bu yazı gelmedi. Setup will continue after restarting your computer. Sana perizavirüs olacak. Perizavirüs kanalda gözlüğü kompüteri yeniden başlasın. Gözlüğü diyor. Ve budur. Artık kompüterimiz hem format olundu hem de bu Windows 7 Tiny. Windows'un bu versiyasını da görmüş olduk. Buradan ekranı büyüdüm. Yani burada Windows 786. Burada bir mesaj geldi. Has restarted. Yeniden başlamalı. Don't time. Okey, bunu geçelim. Burada interneti ev grubuna salmak isteseniz mesela burada ev grubu, iş grubu veya içtimai bir grup. Yani internetle bağlı. Bunlardan birini seçirik. Ümumiyyətlə əgər şəxsi internetiniz varsa, yani evinizdə, heç buna ehtiyac yoxdur. Activating Windows. Burada da deyir ki Windows aktif olunur. Burada da biraz Windows'un aktif olmasını gözleyeyim.
Artık kompüterimiz, yüklediğimiz Windows aktif oldu. Programlar yüklendi. Ekranda gördüğünüz, dikkat yetirdinizse WinRAR, Internet Explorer. Hatta Windows 7 aktifleştirme işini de öz gördü. Biz sadece gözledik. Ben buradan başlayayım. Ben bunu birinci sefer istifade edirəm, bu Windows 7 Tini. Bu normal Windows 7 səhv eləmirəmsə Ultimate bu. Yani Ultimate versiyası. Usta fərqi nədir bunun? Fərqi ondan ibarət ki, bu aktifləşdirməni, proqramları yükləməsini özü elə. Çünki normalda formatlama işində biz aktiv etmə işini də özümüz görürük, proqramları da özümüz yükləyik. Demək olar ki, işimiz və budur. Artıq Windows 7 format olundu. Və bu qədər. Format olundu, Windows 7 yazıldı. My Computer'a gireyim. My Computer'da burada gördüğünüz gibi 10 GB diskti, 8 GB boşluk var. Hardası 2 GB yer tutur. Gördüğünüz gibi ama o birisi Windows'larda, Windows 7'lerde bir 10 GB yer tutar ama bunun özü 2 GB yer tuttu. Demək olar hard diskin yaddaşı aşağı olanlar, məsəl üçün 80 GB hard disk işlədənləri görmüşəm. Düzdür, indiki zamanında 80 GB nədir? 80 GB-ın özü bir telefonda var. Amma kompüter işlədənlər var. Yəni belə 80 GB hard disk yaddaşı kompüter işlədənlər var. Yəni onlara sərf eləyən şey. Həm Windows 7 deyə həm 2 GB yaddaşı oldu. Yaxşıdır. Bu aktifləşdirmə işini də gördü, onu da yoxlayaq. Buradan My Computer, Propagation, xüsusiyyətlər deməkdir, Transition. Bəli, burada dediyim kimi də Windows 7 Ultimate. Görürsünüz, Windows'umuz da aktif oldu. Geliyor, Microsoft'un işareti geldi. Burada gördüğünüz gibi. Aktifleştirme işi de tamam. Burada bazı bize bir neçə programlar yükledi. Buradan ekranın görünüşünü değişebilirsiniz. İkonları silebilirsiniz. Kontrol paneline de gidelim. Buradan ben yüklediği programlara bakmak istedim. Adobe Flash Player, WinRAR, Hashtag, Fox Reader, Everything. Gördüğünüz gibi 5 tane program yükledim. Yani əlavə olarak. Bence çok sərfəli bir Windows 7'dir. Neye göre? WinRAR bu 5 tane programı özü yükledi. Bu bir. İkinci. Başka vaxt Windows'u aktifleştirmek bizim özümüze kalırdı. Ama bu özü aktifleştirdi. Yani en asas şeylerdi bunlar. İkinci. Üçüncü ise en esas kompüterde hard diskdə demək olar ki yox dərəcəsində yer tutdu. Yani 2 GB nədir ki? Bir Windows'un 2 GB nədir? Bence çok güzeldir, istifadə etməyə dəyər. En çox da bu köhnə kompüterləri olanlara sərf edir bu. Experience. Burada bir papka da açtı bize.
Firewall, desktop ikon. Hatta burada xüsusi özelleştirmişler de var. Keyboard CD, register, backup. Bunlar da driverler, user password. Bu kadar aziz dostlar. Bir videonun da sonuna geldik. Bu videoda Windows'a kompütera format atmaq, kompütera necə format atılır, kompüter necə format olunur, bu mövzu üzərində bir video çəkdik. Və bununla da yanaşı Windows 7 tinini sizlərə tanıtdım. Çox sərvəli bir Windows'dur, yəni istifadə etməyinə dəyər. Kanala abunə olmağı, videoları bəyənməyi unutmayın. Dəstəklərinizi əsirgəməyin. Növbəti videolarda görüşənədək.